صل على محمد وآل محمد فأكثر فرجا. بسم الله الرحمن الرحيم. السلام عليكم. Cəltunu eyləmə ey sübhə qiyamət bu gecə Aşura gecəsi xarım əyləşibdi Öz-özü ilə sabahın ittifaqatın murud elir Cəltunu eyləmə ey sübhə qiyamət bu gecə Qoy yata Zeynəbi məzlumənin rahat bu gecə Şayən sual olan niyə? Xanım cavabın özü buyurur Ateşi zülmə sabah qəlbi Hüzeynin yanacaq Allah Allah Ateşi zülmə sabah qəlbi Hüzeynin yanacaq Uzad el əl ya Hüseyn Ya Hüseyn Ey şəhi Ətşan Hüseyn Ey şəhi Ətşan Hüseyn Aləmə Sultan Hüseyn Aləmə Sultan Hüseyn Bir nəzər qıl bizlərə Adi və qurban Hüseyn Bir nəzər qıl bizlərə Adi və qurban Hüseyn Dərdimiz çoxdur bizim Eylə dəva Qismət eylə bir bəra Tək Kərbəla Kərbəla ruhə səfadi Kərbəla dərdə dəvadi Kərbəla dərdə dəvadi Sallallahu aleykə ya Əbə Əbdəlləh Maşallah Allahümə salli Allahümə salli Allahümə salli Allahümə salli